Həm Əliyevin rəsmi Facebook səhifəsi var. Hansı ki, orası şikayətlərinizi, təkliflərinizi verə bilərsiniz, yaza bilərsiniz. Heç müraciət etmisiniz? Yox. Heç vaxt. Bəs nə vaxtsa müraciət etmək istəsəniz, hansı probleminizi ona yazardınız? Belə bir problemi yox. İlham Əliyevin rəsmi Facebook səhifəsi var. Hansı ki, sonra tələblərinizi, təkliflərinizi, iradlarınızı, şikayətlərinizi yaza bilərsiniz. Nə vaxtsa müraciət etmisiniz? Hə, eləmişəm. Nə yazmısınız İlham Əliyevə? Yazmışam. Nə yazmısınız? Yazmışam da, bəzi problemlərim var, yazmışam. Nəticə? Heç nə. İlham Əliyevin səhifəsinə yazıb iş axtarmısınız, eləmi? Yox, ora iş axtarmamışam. Ora belə-belə yəni bir şey var, yazmışam ki... Nə yazmışsınız məsələn? Lazımlı şeylərdir də yazmışam, o ucaq şəxsi məsələn. Alo! Yəni, o kişi ilə mənim aramda olan bir şeydir, onu siz şəxsi xahiş eləm, bu çıxmasın. Tanıdım. Siz adam bilsin, sıra olmuraq o. Səhv deyirəm, atam. Siz deyirəm, görürsən. Bilirsiniz də İlham Əliyevin rəsmi Facebook səhifəsi var. Bəli. Heç müraciət etmişsiniz? Nəsə yazmışsınız mı, şikayətiniz ola bilər, hər hansı bir istəyiniz? Hər halda dövlət başçısıdır, edə bilməyəcək işinə yoxdur ölkə daxilində. Yəni, əslində, yəni, müraciət etmək istəmişəm. Amma yəni... Nəyə bağlı? Özüm xırdalanda qalıram. Yəni, yollarımızla bağlı işıq-qaz problemi olur arada. Yəni, onları bildirmək istəyirdim. Ancaq nəmin fürsət tapa bilmədim də yəni. Eləmək istəməzdim. Eləmək istəməzdiniz. Nəyə görə? Ölkə başçısıdır. Hansı ki, sizin bütün problemlərinizi biz göz qırpımında həll eləyə bilər. Bəli, eləyə bilərik. Prost, nə özüm, ehtiyac yox. Hər problemi özünüz həll eləyə bilərsiniz. Bizim necədir? Bu cənab prezidentimiz ona şikayət ola bilməz. Çünki nəyə cənab görə, o təkdir. Nə olsa prezident, o təkdir. Xalq çoxdur. 10 milyon və ya 9 min nə qədər də. Çox bizə nə də bizdən dəstək olsa prezident bizə. Daha xoş olar. Allah şəhidlərimizə rəhmət eləsin. Qalan əskərlərə can sağlığı. Hani bir sorumuz var idi. Hər şey. Nə var da deməli, bu İlham Əliyevin rəsmi Facebook səhifəsi var. Hansı ki, yəni insanlar ora şikayətlərini, tələblərini, təkliflərini yaza bilər. Müraciət etmişsiniz nə vaxt yaxın? Yəni, hər hansı bir probleminizlə bağlı? Bəs gələcəkdə yazmaq fikriniz olar? Yox. Səbəb? Mənim yox. Yəni, probleminiz olar hansı ki, həll edə bilməzsiniz və yeganə... Yox, Facebook vasitəsinə yox. Necə müraciət edərsiniz? Yəqin yazılı nə Ən rahat yol axı Facebookda indiki dövrdə. Siz məktub yazsanız... Oxumurlar da. Gəyək ki, məktublarınızı oxuyacaqlar. Dayı bilmirəm. Müraciət eləmək, cəmiyyən ola bilər. Etmək istəyərik. İstəyərsiniz. Nə ilə bağlı? Məsələn, müraciət edib nə yazardınız? Sadəcə olaraq salam prezident, yoxsa? Elə prezidentlə müəyyən bir vaxt görüşüm, istəyərdim görüşəm prezidentlə. Prezidentlə görüşmək istərdim? Bəli. Aha, görüşünüzün məqsəd və məramı nə olardı? Məqsəd olardı ki, nə deyim, necə deyim. Yəni, prezident sizə niyə görə görüşməlidir? Xeyr, mən görüşmək istərdim. Əsasən, necə deyim, hər bir vətəndaşın bir arzusu mənim də arzum olur ki, prezidentlə görüşəm. Bəs əgər hər hansı bir ciddi probleminiz olarsa, prezidentə yazardınız? Bəli. Baxır, hansı problemi? Ehtiyacım nəyəsə olsa, bəli, yazardım. Ehtiyacı ödəməkdən ötürü, bəli, köməklik göstərmək. Çox sağ ol. Axırı ki, bir nəfər dürəkli bir şəkildə dedi ki, bəli. Mən prezidentə öz problemimi deyərəm. Bəli, da mənə də elə gəlir, prezidentimiz hər bir vətəndaşına öz bacardığı qədər köməkliyini göstərər. Bəs əgər istifadə eləsəydiniz, İlham Əliyevin rəsmi Facebook səhifəsinə, nə yazardınız? Şikayət, təklif, tələb, nə yazardınız? Xeyr, yazmamışam. Yazmaq istərdiniz? Təbii ki. Nə yazardınız? Problemlərim, arzularım, gördüyüm, görmədiyim, bildiyim, bilmədiyim bir şey. Çox gözəl. Hərəsindən bir misal çəkə bilərsiniz. Məsəl üçün, arzularınızdan bir arzunuz məsələn. Bunu yəni orada çəkərdim, burada yox. Bildim, yəni nə arzulayardınız prezidentdən? Hal-hazırda məsələn, yəni orada arzulayardım, sadəcə maraq kimi. Yazsaydım nə yazardım? Mən yazsaydım əgər Qarabağ haqqında yazardım ki, bu qədər vaxtda niyə qaytarmayıb var? Neçədən şəhidlərimiz olub, Allah rəhmət eləsin onlara da. Bizə görə canlarından keçiblər. Onu bildik.
Bizim əsas sualımız odur ki, siz İlham Əliyevə nə yazardınız? Yazardıq, çox sağ olun, bizim üçün çox şərait eləyir. Məktəb yaradıb, sadı Allah şükür məktəb oxuyuruq. Özünün baxımına verəmək. Yaxşı, başa şirəm ki, heç nə yazmazdınız.